Kəlbəcərdə hərbi qulluqçumuz şəhid oldu. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayon istiqamətində yanvarın 11-i günorta saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuz müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əskər Nəzarov Ayaz Azəroğlu şəhid olub. Bu barədə Muğan TV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Azərbaycan ordusu bölmələri tərəfindən görülən müvafiq tədbirlər nəticəsində qarşı tərəf susdurulub, baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür.